являюсь мобилизованным военнослужащим. Ну, молодец, дай сигарету. 252-го полка Мотострелкового. Дошли до границы ПГТ Меловое. Связали. İşğalçı orduya səfərbər edilən Rusiya Federasiyasının vətəndaşları geri Federasiya ərazisindəki hərbi hissəyə qaytarılmalarını istəyirlər. Əvvəlcə Ukrayna tərəfdən Rusiya sərhədlərinə yerləşdirildiklərini deyən işğalçılar dəfələrlə geri qaytarılmaları haqqında müraciət etsələr də bu dəfə sərhəddin başqa istiqamətinə atıldıqlarını deyirlər. Bu haqda video müraciətlə ruslar hərbi rəhbərliyə müraciət edərək hüquqi yardım da istəyiblər. 3. Сегодня 3 ноября 2022 года. Просим оказать нам помощь. Просим оказать помощь правовую. Ну, спасибо, внимание. Правовую, да, отсюда. Какие вы пришли?